Binmir ailəsi çətinlikləri geridə qoyaraq Gürcüstan tərəfinə keçdi. Bu qərib ölkədə binmirçiləri nələr gözləyir? Çətinlik. Özümün rezvaliyyəcəm. Gətirirəm. Qan tutacaqım sizə. Dirib. Yoxsa qürur dolanlar. Azərbaycan bayrağı altında hətta erməni şərəfsizlərin belə alqışlamağa məcbur qoyan bir çıxışdır. Bəli, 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 başdan sona hər saniyəsini izləyəcəyiniz Binmir ailəsi. 2-ci bölüm. Avtomobil TV-də. Qırmızı körpü postunu keçdik. Təbii ki, maşınlarımızın bir hissəsi, qalıntı bir hissəsi şükür ki, keçibdi. İnşallah yekunlaşdırırıq və Tiflisə yola düşürük. Çoxla gəldik, çıxdıq Gürcüstana. Bizimlə yol yoldaşı olan Aydın bəy və Elnur bəy var ki, bax onlar gözəl insanlardır. Onları da sizə təqdim etmək istəyirəm. Allah canınıza dəyməsin deyirəm. Sizinlə yol getməyimizə şad olun. Hazırda Grand Oteli biz tərk elədik. Uşaqlar festivala hazırlaşıblar. Amma görək qaldıqları oteldən təəssüratları nə dərəcədə yaxşı olub-olmadığını öyrənəcəyik. Salam, xoş gördük uşaqlar. Necəsiniz? Sağolunuz, xeyir. Bax, nə təəssürat bağışladı bu otel sizə? Çox gözəl, istirahat elədik dönərə, qəşəng restoranda oturduq. Və sizin təəssüratınız nədir? Ümumiyyətlə yoxsa otellə bağlı? Otellə bağlı. Otellə bağlı, belə də razı deyilik. Razı qaldınız, yox. Deməzdim, o qədər razı qaldıq. Konkret də bərbad idi. Necə, nəyin üstündə yaxşı? Dəmirin üstündə. Keçmiş olsun, həqiqətən keçmiş olsun. Oteldə lazım olan, Liboy oteldə məsəl üçün girirsən, tapçıqasından tutmuş hamamına kimi, yəni normal də hər şey. Burada yəni biz duşu iplə bağlayıb çimirik, tapçıqa yox. Yenidən Gürcüstana səfərə gəlsəydiniz, bura gələrdinizmi? Bu oteldə qalmazdım deyərdim, yəni ürəyimiz olmadı. Dəyməzdi. Dəyməzdi. Nə qədər pul ödənildi? Belə deyək də, bizdə adam başına qiymətlər adam sayına görə dəyişir, otağa görədir. Biz bir otaqda TV-nin olduğuna görə, 2 nəfər qaldığımıza görə. 34 manatdır. Otağın bir nəfər üçün 34 manatdır. 3 nəfər üçün indirim, şurada yaya başlayacaq indirimlər, belə deyək. 3 nəfər 34 manatdan qalmışıq, hələmizə 34 manat. Bunun ən canlı üzvü.
Bəli. Bir rəy sözü. 20 yaşım var. Ən tavanda mən. Ay maşallah. Mənim maşındı. Həvəsləndim, qrupa qoşuldum. Sonra gördüm ki, təşkilatla gedişlər. Mən də qoşuldum bunlara. Bir sözə fəallıq gördün. Bəli, bəli. Həm də səmimiyyət, qrupa səmimiyyət və adamın cəlb edən odur. Gecəni oteldə keçirdimsə, yoxsa necə? Burada keçirdim, oteldə. Necə təəssürat bağışladı sənə otel? Otel belə çox yaxşı deyildi, amma yatmasın yaxşı idi, yatar. Festivala necə hazırlaşmısan? Hə, lazım olan qədər hazırlaşmışıq, maşını da yığmışıq. Görək də indi inşallah, almada. Neçə motordu maşınınız? 4-8 ay. 4-8? Bəli. Nə vaxt gəldiniz Bakıdan? Bu gün. Bax, indi ola bilsin, gələn il festivala gəlmək istəyənlər ola bilər. Aha. Bu il gəlməyib. Ümumiyyətlə, yol... Məsləhət görürüz. Tək gəldiniz, yoxsa kartejlə gəldiniz? Yox, kartejlə gələ bilmədim, alınmadım. Qardaşımla gəlmişəm. Amma ki, məsləhət görürəm. Doğrudan da gözəl bir yer, super. Həm də yaxşıdır, məsləhət gəlir. Əsas ki... Həmişə istəmişəm gəlmək festivala. Birinci dəfədir gəlirəm, doğrudan da əla olmuşum.
Yəni gəlmə səbəbinizə driftə baxmaq, yaxşı maşınlara baxmaq, yəni necə? Həm hər hamısı, hamısı, həm yaxşı gözəl maşınlara seçmək, baxmaq, həvəsdir. Həm də inşallah görək də drift lazım olsa bizə driftlə. Bəs sizin maşına baxan varmı? Bəli, bəli, bizim maşına. Aha. Əla, bir maşınımızı tanıdım, bir sağına soluna baxaq. 48. 48. 103. Diskləri öz disklərdir. Bəli, bəli, Zabotskoydu. Zabotskoydu. Olar bir motor xanan açasınız. Bəli, bəli, elə hazırdır. Prostitüs günləri. Yox, olmaz. Hələ uzaq yoldan gəlmişəm. Əyib yox. Bizim də üstümüzdə köhnə paltar ola bilər. Əsas ürəyimiz təmiz olsun. Motorun içi salamatsa problem deyil. Aha. Gəşəyək, gəşəyək. Gülcələr, qızıblar. Sizə uğurlar, dostlar. Sağ olun. Sağ olun. Sağ olun. Bu cümləm kəlçək. Tıxacda qalmışıq, bilirsiniz. Allah şükür. Səbriniz varmı tıxacda qalmağa? Var, var, yoxmasa. Siz tez çatacaqsınız, əndirsiniz. Biz Bakıya gedirik, siz Gəncəyə. Keçsəm 2 saata inşallah. 2 saata Gəncədəsən. Gəncəlilər qonaqpərvərdir. Festival yadda qalan oldu sizin üçün, necə? Mən üçün ilk dəfə idi, əladır. İlk dəfə idi qatılmışdınız, hə? Ümid edirik, gələcəkdə bir drift i̇nşallah. Olar da sizin maşınınızla. İnşallah. Gürcüstanda olmasın, vətənimiz Azərbaycanda olsun, nə olacaq ki? Klub adminin maşını içi boşdur. Admin özü hara admin hardadır, admin? Ay, admin. Vuy, hardasınız? Gəlmişik 200 kilometr o tərəfdən sizin yanınıza. Allah səbir versin, biz bugün tıxaca düşdük tamojunda. Nümayəndə gedib inşallah yəqin ki problem həll olunur, gözləyirik. Təqribi neçə saat gözləyəcəyik biz? Çox çəkməz, xəbər gələcək. Və klubun zəhmət çəkənləri, gəl, Nazlı xanım, gəl. Və adətən belə hallar baş verir. Yəni, bugün bazar gündür, özlü mən onu demişdim ki, bayramlardan sonra o zaman istəyirəm. Bax, bax, qoyun zaman, həsrət qalacaq. Axşamınız xeyirli olsun, yorulmayasınız. Nə iş görürsünüz burada, bax. Biz ona söhbət edirik, siz neynisiniz, gizlin-gizlin burada. Yoxsa bu bagajda nələrimiz var, bir baxaq görək. Bu iki dənə pakışkadır. İndi pakışkanı pakışkaları yandırmışıq orada. Aha. Drift elədiniz yoxsa? Ya drift elədim. Yolun əsasında eləyə gedirik. Yolun əsasında. Çox gözəl keçdi. Yəni çox maraqlı oldu, əyləncəli oldu həqiqətən. Bizim Roma qardaş əziyyətimizi çəkdi. Sizə də salamatçılıqdır. Festivalı da yola verdi bir sözlə. İndi də gömrüydəyik. Vətənə keçmək istəyirik, amma bir şeylər eləyəcəyik inşallah vətənə keçəcəyik. Bu qardaşlar Şuvalandan qatılıblar abi. Alqışlar onları belə Şuvalanda yaşayan izləyicilər. Tamojdan bir dənə Şuvalana salamlar. Tamojdan. Bilik, axşamınız xeyir olsun. Yatmamışsınız. Fikirləşdi, yatar yatmaya. Amma 2 saat belə tıxacda qalacaq, bilirsiniz də. Bəli. Hər şey çox gözəldir, gözdür. Bunun özü də bir gözəllikdir. Bu günlər çox gözəl gün keçdi. Ən əsası da ki, ən əsası da oldu ki, Azərbaycanı təmsil edən qardaşlar da gözəl reportajlar, yəni biz qarşı çıxış elədik və gözəl bir şeydən də nədir ona fraqment Azərbaycan bayrağı altında hətta erməni şərəfsizlərin belə alqışlamağa məcbur qoyan bir çıxışdır. Bəli, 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 bəli. Söz verib də qardaşımız Roma. Soçi, Soçi səfəri olacaq. Orada da bu bir görüşəcəksiniz. Artıq hardasa 1 saat gözləyirik burada. 3 saat oldu. Evə 3 saat. 3 saat. Bu gündə ustamızı keçirirlər. Ad günü idi, amma yenə də deyirəm, bu bir qismətdir. Bu gündə burada Gürcüstan Bakı tamoşlusunun arasında dayanmışıq, keçə bilmirik vətənə. Bunun özü də bir gözəl bir şeydir, bir xatirədir. Qardaşların yanında. Yadda qalan bir xatirədir. Yaxşı ad günlərindən biridir. Burada qalmaq, saatlarla qalmaq. Alqışlayaq, alqışlayaq.
Yeah.